Azərbaycan diplomatiyasının tarixi rəsmən 9 iyul 1919-cu ildən başlayır. Diplomatiya günü təsis olunarkən bir neçə təklif nəzərdən keçirilib. Bu təkliflər arasında Azərbaycan Xalq Cümhuriyyətinin Osmanlı Türkiyəsi ilə bağladığı müqavilənin imzalanma tarixi. Paris Sülh Konfransında Antanta dövlətlərinin Azərbaycanın müstəqilliyinin de-facto tanındığı gün və digərləri olub. Lakin nəticədə 9 iyul tarixinin üzərində dayanılıb. Çünki arxivlərdə Azərbaycan Demokratik Respublikasının Xarici İşlər Nazirliyinə aid tapılmış ilk rəsmi sənəd məhz bu tarixdə qeydə alınmış Nazirliyin müvəqqəti əsasnaməsidir. 1919-cu ildə Bakıda 16 xarici dövlətin, o cümlədən Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Fransa, İtaliya, İsveç, İsveçcə, Belçika, İran, Polşa və Ukraynanın diplomatik nümayəndəlikləri fəaliyyət göstərib. 11 yanvar 1920-ci ildə Paris Sülh Konfransında Azərbaycanın müstəqilliyi de-facto tanınandan sonra hökumət tərəfindən Qərbi Avropa və Amerikada Azərbaycanın diplomatik nümayəndəliklərinin təsis edilməsinə dair qanun layihəsi hazırlanıb. Azərbaycanın ilk xarici işlər naziri Məmməd Həsən Hacınski olub. Bu 100 il ərzində şübhəsiz ki, qısa bir dövrdə Azərbaycan özünün müstəqil xarici işlər naziri olub və diplomatik əlaqələr qurub, daha sonra Sovet İttifaqının tərkibində olanda xarici işlər nazirliyinin fəaliyyəti simvolik xarakter daşıyır və prinsip etibarilə hər hansı iki tərəfli əlaqələr qurmaq imkanına malik deyildir. Amma bu dövr ərzində Azərbaycanın kifayət qədər milli kadrları yetişmişdir və təsadüfi deyil ki, həmin milli kadrlarda daha sonradan Azərbaycan Xarici İşlər Nazirliyinin formalaşmasında və Azərbaycan diplomatik nümayəndələrinin ayrı-ayrı dövlətlərdə açılmasında müstəfna iş görürlər. 1991-ci il oktyabrın 18-də Azərbaycan yenidən müstəqilliyini elan etdikdən sonra dünya dövlətləri BMT tərəfindən tanınır. Ölkənin xarici siyasət kursunu şərh edərkən ekspertlər deyirlər ki, Azərbaycan dövlət müstəqilliyini bərpa etdikdən və milli lideri Heydər Əliyevin siyasi hakimiyyətə qayıdışından sonra digər sahələrdə olduğu kimi diplomatiya sahəsində də mühüm uğurlar əldə olunub. Dövlətin xarici siyasəti, dövlətin strateji hədəflərini müəyyənləşdirən və ona da doğru aparan bir siyasətdir. Və baxımdan şübhəsiz ki, Azərbaycan xarici siyasətinə qədər çevik olarsa və cənab prezidentin dəfələrlə bəyan etdiyi kimi hücum strategiyası daşıyarsa, bu şübhəsiz ki, ölkəmizin milli maraqlarının həyata keçirilməsində müstəsna rol oynayar. Və xarici siyasət kompleks anlayışdır və bura təkcə bilavasitə diplomatların fəaliyyəti daxil deyildiyi zamanda iqtisadi sahədə, siyasi sahədə, hərbi sahədə və digər sahədə əməkdaşlıqlar daxildir ki, Azərbaycan dövləti bu tədbirləri kompleks şəkildə həyata keçirildi. Bugün Azərbaycan diplomatiyasının qarşısında duran bir nömrəli məsələ Dağlıq Qarabağ münaqişəsi ilə bağlıdır. Xarici siyasət hədəflərində indi prioritet ölkənin ərazi bütövlüyüdür. Azərbaycan Respublikasının xarici siyasət sahəsində fəaliyyəti ölkəmizin milli maraqlarının qorunmasına xidmət edir və bu ötən müddət ərzində xarici siyasətimiz və diplomatiyamız ilk növbədə ölkəmiz ətrafında xoşməramlı mühitin yaradılmasına, Azərbaycana qarşı xaricdən olan hədəf və təhdidlərin qarşısının alınması, ölkəmizin enerji, nəqliyyat, iqtisadi maraqlarının və strategiyasının beynəlxalq səviyyədə həyata keçirilməsi və ən vacibsə Ermənistanın təcavüzün nəticələrinin aradan qaldırılması, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həqiqətlərinin beynəlxalq ictimaiyyətə çatdırılması və münaqişənin həllinin fundamental beynəlxalq siyasi hüquqi əsasların müəyyənləşdirilməsi kimi amillər və prioritetlər üzərində cəmləşmişdir. Azərbaycanın xarici siyasət kursunu bugün Prezident İlham Əliyev davam etdirir. Ölkə başçısının rəhbərliyi ilə ötən illər ərzində milli diplomatiya sahəsində də ciddi və əhəmiyyətli uğurlara imza atılıb. Azərbaycanın beynəlxalq və regional problemlərin həllində rolu və nüfuzu getdikcə artır. Deyə bilərik ki, dövlətimiz başçısından yürüdülən Azərbaycanın xarici siyasəti uğurlu xarakter daşıyır və xarici siyasətimiz milli maraqların müdafiəsindədir. Bugün Azərbaycan diplomatları dünyanın müxtəlif qitələrində, çətin iqlim şəraitində, çətin təhlükəsizlik və sosial şəraiti olan ölkələrdə ölkəmizin milli maraqları naminə layiqincə şərəflə xidmət edirlər və ölkəmizin milli maraqlarını qoruyurlar. Qeyd edək ki, Prezident İlham Əliyevin 24 avqust 2007-ci il tarixli sərəncamı ilə 9 il Azərbaycanın diplomatik xidmət orqanları əməkdaşlarının peşə bayramı təsis olunub. Hazırda Azərbaycanın xarici ölkələrdə 80-dən artıq diplomatik korpus, Azərbaycanda isə 60-dan çox ölkənin diplomatik korpusu fəaliyyət göstərir.